Hacı Qabulda yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistralının Hacı Qabul rayonunun Pirsaat kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Bakı sakini 1983-cü il təvəllüdlü Əliyeva Vəfa Fərhad qızının idarə etdiyi Hyundai markalı avtomobil tırla toqquşub və dəmir ara kəsməyə çırpılıb. Nəticədə sürücünün qızı Bakı sakini 2007-ci il təvəllüdlü Əliyeva Ayla Osman qızı hadisə yerində ölüb. Xəsarət alan Vəfa Əliyeva Şirvan xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.